Robert Greene tərəfindən yazılmış və illərdir populyarlığını qoruyan Hakimiyyətin 48 Qanunu kitabı tarixi şəxsiyyətlərin təcrübələrindən istifadə edərək şəxsi və iş həyatında necə güc qazanılacağı və bu gücün necə saxlanılacağı haqqında məsləhətlər verir. Kitabda vurğulanan qanunlar haqqında etik olub-olmadıqları və ya insani dəyərləri əks etdirib-etdirmədiklərinə dair dərin müzakirələr var. Çünki kitabın səhifələrini vərəqlədikcə görürük ki, bəzən maskalanmaq, nəbzə görə şərbət vermək və ya politik davranmaq kimi əslində dəyərlərlə ziddiyyət təşkil edən anlayışlara tez-tez yer verilib. Gəlin, kitabda bəhs edilən hakimiyyətin 48 qanununu sadalayaq və hər biri haqqında qısa məzmunu ifadə edək. Beləliklə, başlayaq. 1-ci qanun. Heç vaxt özünü rəhbərdən yüksək tutma. Qanunun məzmunu. Həmişə rəhbərin yuxarıda özünü rahat hiss etməsinə nail olmağa çalışın. Öz istedadınızı nümayiş etdirərək onun yoluna çıxmaqda və ya özünüz haqqında yaxşı təəssürat yaratmaqda çox da uzağa getməyin. Yoxsa əks nəticəyə düçar olmaq təhlükəsi əmələ gələr. Onlarda qorxu və inamsızlıq hissi yaradarsınız. 2-ci qanun. Dostlarına hədsiz dərəcədə etibar etmə. Düşmənlərindən istifadə etməyi öyrən. Qanunun məzmunu. Dostlarla ehtiyatlı olun. Onlar asanlıqla paxıllığa uyduqlarından daha tez dönük çıxırlar. Ərköyün və qəddar adama çevrilirlər. Xidmətə keçmiş düşməninizi çağırın. Özünü göstərmək lazım olduğundan dosta nisbətən işə o daha vicdanla yanaşacaq. Əslində, siz düşmənlərinizdən çox dostlarınızdan ehtiyat etməlisiniz. Əgər düşməniniz yoxdursa, düşmən qazanmaq üçün yollar düşünün. 3-cü qanun. Öz niyyətini gizli saxla. Qanunun məzmunu. Öz hərəkətlərinizin əsl mahiyyətini heç vaxt açmadan adamları anlaşılmazlıq içərisində dayanıqsız tarazlıq vəziyyətində saxlayın. Onlar nə etmək istədiyinizi bilmədiklərindən öz müdafiələrini təmin etməyi bacarmayacaqlar. Onları yanlış izlə uzağa aparın, hər şeyi dumana qarışdırın. Məqsədlərinizi başa düşəcəkləri vaxt isə gec olacaqdır. 4-cü qanun. Həmişə qədərindən az danış. Qanunun məzmunu. Öz çıxışlarınızla yaxşı təsir bağışlamaq istəyirsinizsə yadda saxlayın. Nə qədər çox danışsanız, bir o qədər adi, bir o qədər gücsüz adam təsiri bağışlayarsınız. Əgər çıxışınız sfinks kimi qeyri-müəyyən, natamam və müəmmalıdırsa, hətta mənasız sözlər danışsanız belə, siz maraqlı adam kimi görünəcəksiniz. 5-ci qanun. Adsandan çox şey asılıdır. Onu həyatın bahasına qoru. Qanunun məzmunu. Adsan hakimiyyətin guşədaşıdır. Adsanın köməyi ilə siz qorxu yarada və qalib gələ bilərsiniz. Ancaq ulaqlayan kimi siz zəifləyər və hər tərəfdən hücumlara məruz qalarsınız. Öz adsanınızı sarsılmaz edin. Mümkün ola biləcək hücumları onlar edilməzdən əvvəl dəf edin. Düşmənlərinizin adsanına ziyan vuraraq onları sıradan çıxarmağı öyrənin. Sonra bir tərəfə çəkilin və ictimai fikrin onlara divan tutmasına imkan verin. 6-cı qanun. Nəyin bahasına olursa olsun, diqqət mərkəzində dur. Qanunun məzmunu. Hər şey barədə fikir zahiri görkəmə görə yürüdülür. Görünməsi mümkün olmayan şeylər qiymətə malik deyil. Buna görə də özünüzün kütlə içərisində itib batmağınıza və işsiz soraqsız qalmağınıza imkan verməyin. Nəyin bahasına olursa olsun, gözə çarpın. Maqnit kimi cəzb edin. Ətrafınızdakı çoxlu təvazükar və nəzakətli adamlar kimi deyil, görkəmli, parlaq və müəmmalı görünün. 7-ci qanun. Başqalarını özünə işləməyə məcbur et və nəticələrdən bəhrələn. Qanunun məzmunu. Öz işlərinizin irəli getməsi üçün başqa adamların ağlından, biliyindən və sərvətindən istifadə edin. Belə kömək, təkcə sizin
Qiymətli qüvvənizə və vaxtınıza qənaət etməyəcək, həm də sizə çox gözəl, uğurlu adam şan-şöhrəti qazandıracaq. Sizin köməkçiləriniz unudulacaq, sizi isə xatırlayacaqlar. Başqalarının sizin üçün edə biləcəyini heç vaxt özünüz etməyin. 8-ci qanun. Adamları özünə müraciət etməyə məcbur elə, əgər lazımdırsa tələ yemindən istifadə et. Qanunun məzmunu. Başqalarını hərəkət etməyə məcbur etdikdə güclü olursunuz. Ən sərfəlisi düşməni sizə yaxınlaşmasına, özü də bunun naminə öz şəxsi planlarını pozmasına nail olmaqdır. Onu misli görünməmiş qazancla şirinləndirin və hücuma keçin. Bütün kartlar sizin əlinizdə olacaqdır. 9-cu qanun. Qələbəyə dəlillərlə deyil, əməllərinlə nail ol. Qanunun məzmunu. Mübahisədə sizə qələbə kimi görünən qazandığınız bir dəqiqəlik uğur ziyafət qələbəsinə çevrilər. Bir söz belə işlətmədən hərəkətinizlə başqalarını sizinlə razılaşmağa məcbur edə bilmək daha səmərəlidir. İzah etməyin, göstərin. 10-cu qanun. Yoluxma, kədərli və uğursuz adamlardan uzaq ol. Qanunun məzmunu. Kiminsə faciəsi sizin üçün məhvedici ola bilər. Ruhi vəziyyət də xəstəliklər kimi keçicidir. Sizə elə gələ bilər ki, boğulanı xilas edirsiniz. Əslində isə siz yalnız öz bədbəxtliyinizə yaxınlaşırsınız. Uğursuz adamlar bəzən özlərini bəlaya salırlar. Onlar sizə də bəla gətirərlər. Bunun əvəzinə uğurlu və xoşbəxt adamlarla yaxın olun. 11-ci qanun. Adamların səndən asılı olmasına çalış. Qanunun məzmunu. Müstəqil qalmağınız üçün həmişə zəruri və lazımlı adam olmalısınız. Sizə nə qədər çox güvənərlərsə, bir o qədər çox sərbəstlik qazanarsınız. Adamların xoşbəxtliyinin və firavanlığının sizdən asılı olmasına nail olun. Onda ehtiyat edəcəyiniz heç nə olmayacaq. Öz qüvvələri ilə doluna bilmələri üçün onlara heç vaxt hər şeyi öyrətməyin. 12-ci qanun. Öz qurbanlarını tərki silah etmək üçün hərdən düzgünlük və səxavət də nümayiş etdir. Qanunun məzmunu. Bir səmimi hərəkət çoxsaylı bədnam əməli heçə endirər. Düzgünlüyün və alicənablığın səmimi təzahürü hətta ən ehtiyatlı olanların sayıqlığını zəiflədər. Göstərdiyiniz düzgünlük nöqsanlarınızı heçə endirdikdə, adamları aldada və onlara istədiyiniz kimi kələk gələ bilərsiniz. Vaxtında hədiyə verilmiş Troya atı da elə həmin məqsədə xidmət edirdi. 13-cü qanun. Adamlardan kömək istəyərkən onların mərhəmətini və ya alicənablığını deyil, tamahkarlığını nəzərə al. Qanunun məzmunu. Əgər siz kömək üçün müttəfiqinizə müraciət etməli olsanız, özünüzün xeyirxah işlərdə iştirakınızı ona xatırlatmağa çalışın. O, sizə etinasız münasibət üçün bəhanə tapacaqdır. Bunun əvəzində siz etdiyiniz xahişdə və ya onunla bağlamaq istədiyiniz müqavilədə özünüzə yox, ona faydalı olan şeyləri göstərin. Özü də bunu xüsusi vurğu ilə qeyd edin. O, özünə fayda vəd edən təklifi ürəklə qəbul edəcəkdir. 14-cü qanun. Dost qiyafəsinə gir, ancaq casus kimi hərəkət et. Qanunun məzmunu. Öz rəqibini tanımaq çox vacibdir. Qiymətli məlumat toplamaq üçün casuslardan istifadə edin. Bu, sizə bir addım irəlidə olmağa imkan verəcəkdir. Özünüzün casus olmağınız daha yaxşıdır. Nəzakətli dünyəvi söhbət aparmaqla əvvəlcədən zəmin yaratmağı öyrənin. Cavabları adamların zəif cəhətlərini və niyyətlərini açmağa imkan verən dolayı suallar verin. Zəruri olan istənilən hər hansı bir vəziyyətdə araşdırma aparmağa imkan tapmaq mümkündür. 15-ci qanun. Düşməni tamamilə darmadağın et. Qanunun məzmunu. Musa peyğəmbərin dövründən başlayaraq bütün qüdrətli başçılara məlumdur ki, qorxudulmuş düşmən darmadağın edilməlidir. Bu fikrə onlar ağır sınaqlardan sonra gəlmişlər. Nə qədər ölgün işıltı belə olsa, bir qığılcım qalması alovu şiddətləndirəcəkdir. Düşmənlə mübarizəni yarıda saxladıqda,
Sonraki itkilər onu tam məhv etməyə sərf olunan itkilərdən çox ola bilər. Düşmən özünə gələcək və intiqam almaq yollarını axtaracaq. Onu təkcə cismən deyil, həm də ruhən darmadağın edin. 16-cı qanun. Hörmət və ləyaqətini artırmaq üçün öz yoxluğundan istifadə et. Qanunun məzmunu. Cəmiyyətdə həddindən artıq fəallığınız qiymətinizi aşağı salır. Sizi nə qədər çox görür və eşidirlərsə, bir o qədər adiləşirsiniz. Əgər artıq müəyyən mövqeyə nail olmuşsunuzsa, müvəqqəti yoxa çıxmağınızla haqqınızda daha çox danışmağa, hətta sizinlə fəxr etməyə başlayarlar. Getmək vaxtını müəyyənləşdirməyi hiss etmək lazımdır. Boşluq əmələ gətirərək dəyərliliyinizi qabardın. 17-ci qanun. Başqalarını çaşqın vəziyyətdə saxla, qeyri-müəyyənlik mühiti yarat. Qanunun məzmunu. İnsanlar başqalarının hərəkətlərində yaxşı məlum olan tanış cəhətlər axtarmaq və tapmaq kimi şiddətli tələbata malik vərdişlərin məhsuludur. Hərəkətlərinizin aydınlığı onlara sizin üzərinizdə nəzarət duyğuları yaradır. Hər şeyi qarışdırın, bilərəkdən anlaşılmaz olun. Qeyri-ardıcıl davranış və ya zahirən məqsədsizlik onları özündən çıxaracaq və sizin hərəkətlərinizi aydınlaşdırmaq cəhdləri onları təmkinlərini itirməyə məcbur edəcəkdir. 18-ci qanun. Özünü qorumaq üçün qalalar tikmə, təcrid olmaq təhlükəlidir. Qanunun məzmunu. Dünya təhlükəlidir, hər yerdə isə düşmənlərlə doludur. Hər kəs müdafiə olunmalıdır. Elə görünür ki, qala ən etibarlı sığınacaqdır. Ancaq təcrid olunmaq bizi təkcə müdafiə etmir, həm də müdafiə etdiyindən artıq təhlükəyə məruz qoyur. O bizi mühüm informasiyadan məhrum edir, nəzərə çarpan və zəif hədəfə çevirir. Ən yaxşı insanların arasında olmaq və müttəfiqlər tapmaqdır. Kütləni özünüzə qalxan edib düşmənlərdən qorunun. 19-cu qanun. Kimlə iş gördüyünü bil, narazı salınması məsləhət olmayan adamları incitmə. Qanunun məzmunu. Dünyada bir-birindən fərqli olan müxtəlif cür insanlar vardır və eyni hala onların hamısının eyni cür münasibət bəsləyəcəyini gözləmək olmaz. Siz kimisə qorxudur və ya ona kələk gəlirsinizsə, o ömrünün axırına qədər sizdən intiqam almağa çalışacaqdır. Belələri qoyun dərisi geyinmiş canavardır. Buna görə də qurbanınızı və ya düşməninizi diqqətlə seçərək narazı salınması lazım gəlməyən adama dəyib dolaşmayın və inci salmayın. 20-ci qanun. Heç kimlə birləşmə. Qanunun məzmunu. Yalnız axmaqlar tərəflərdən birinə qoşulmağa tələsər. Özünüzü özünüzdən başqa heç kimə etibar etməyin. Əl qolunuzu öhdəliklərlə bağlamayın. Müstəqilliyinizi saxlayaraq adamları bir-bir ilə toqquşmağa yönəltməklə onları öz ardınızca getməyə məcbur edin. Bununla siz hökmranlıq etmə imkanı əldə edə bilərsiniz. 21-ci qanun. Sadəlövhə hilə gəlmək üçün özünü sadəlövhlüyə vur. Öz hədəfindən də axmaq görün. Qanunun məzmunu. Özünü başqasından axmaq hiss etmək heç kimə xoşuna gəlmir. Buna görə də qurbanınıza özünü ağıllı hiss etmək, həm də sadəcə ağıllı yox, sizdən daha ağıllı hiss etmək imkanı verməyiniz qazanacağınız üstünlüyün təməlidir. Bir dəfə bunu yoxlayaraq, sizin gizli niyyətlərinizin olmasına heç vaxt şübhə etməyəcəkdir. 22-ci qanun. Təslim olmaq taktikasından istifadə et, zəifliyi qüvvəyə çevir. Qanunun məzmunu. Zəif olduğunuz halda heç kimlə şərəf naminə vuruşmayın, əksinə təslim olun. Təslim olmaq sizi yaralarınızı sağaltma, qalibi əldən salmaq və əsəbləşdirmək, onun qüvvəsi tükənənə qədər gözləmək üçün vaxt qazandırır. Ona sizi sarsıtmaq və qələbə çalmaq ləzzəti almağa imkan verməyin. Əvvəl təslim olduqdan sonra bu gedişi hakimiyyəti ələ alma vasitəsinə çevirin. 23-cü qanun. Öz qüvvələrini cəmləşdir. Qanunun məzmunu.
Öz qüvvə və enerjinizi qoruyun. Onları artırın və cəmləşdirilmiş şəkildə saxlayın. Siz zəngin mədən kəşf edərək və onu dərinləşdirərək dayaz şaxtanın birindən o birinə keçməklə əldə edə biləcəyinizdən artıq şeylər əldə edərsiniz. İntensiv, yəni kəmiyyətcə deyil, keyfiyyətcə artan işləmə istənilən halda ekstensiv, yəni keyfiyyətcə deyil, kəmiyyətcə artan işləməni üstələyir. Sizi yüksəldəcək qüdrət mənbəyi axtararaq bir əsas açar, məhsuldar inək tapın və o uzun müddət ərzində sizi südlə təmin edəcək. 24-cü qanun. Əsl saray adamı kimi hərəkət et. Qanunun məzmunu. Əsl saray adamı hər şeyin hakimiyyət və siyasi məharət ətrafında dövr etdiyi dünyada firavan yaşayır. O, eyham ustalığına mükəmməl sahibdir. Yalan danışır, güzəştə gedir və ən incə və yayındırıcı tərzdə başqaları üzərində öz hakimiyyətini təsdiq edir. Saray qanunlarını öyrənin və tətbiq edin. Onda sizin yüksəlişinizin hüdudu olmayacaqdır. 25-ci qanun. Özünü yenidən yarat. Qanunun məzmunu. Cəmiyyətin sizə qəbul etdirmək istədiyi rolu məqbul saymayaraq, hər şeyi özünüz yenidən yaradın. Diqqəti cəlb edəcək və heç vaxt ictimaiyyəti darıxdırmayacaq yeni fərdiyyət formalaşdırın. Başqalarına sima müəyyən etməyə imkan verməkdənsə, öz simanızın yaradıcısı olmağınız daha yaxşıdır. İctimai işlərinizə və çıxışlarınıza süniliyə əlavə edin. Onda hakimiyyətiniz artacaq. Obrazınız isə həyatda olduğunuzdan dəfələrlə böyük görünəcəkdir. 26-cı qanun. Əllərini təmiz saxla. Qanunun məzmunu. Siz düzlük və çalışqanlıq nümunəsi kimi görünməlisiniz. Sizin əlləriniz heç vaxt səhvlərlə və çirkin işlərlə ləkələnməməlidir. Belə işlərdə şəxsən iştirakınızı gizlədərək, başqalarından öz silahınız kimi istifadə edin və simanızın ləkələnməsinə imkan verməyin. Onun təmizliyini qoruyub saxlayın. 27-ci qanun. Fanatik tərəfdarlar ordusu yaradaraq insanların ehtiyaclı olmalarından istifadə et. Qanunun məzmunu. İnsanlar nəyəsə inanmağa çox güclü tələbat duyurlar. Onlara ardınca gedə biləcəkləri əsas və yeni inam verərək belə tələbat obyekti qoyun. Qoy sizin nitqləriniz müəmmalı, ancaq ümid verici olsun. Ruh yüksəkliyini ağıldan və təfəkkür aydınlığından yuxarı qoyun. Yeni qoşulmuş ardıcılara yerinə yetirə biləcəkləri ayinlər verməklə öz adınızdan qurban verməyə çağırın. Bənzəmək üçün mütəşəkkil din və böyük nümunələr olmadığı halda yeni inam sistemini sizə qeyri-məhdud hakimiyyət gətirər. 28-ci qanun. İşə cəsarətlə giriş. Qanunun məzmunu. Əgər siz işin necə gedəcəyinə əmin deyilsinizsə, onu başlamayın. Sizin şübhəniz və tərəddüdünüz işə ziyan vurur. Təşvişə düşmək təhlükəlidir. Ən yaxşısı inamla başlamaqdır. Özünə güvənmə üzündən buraxdığınız istənilən səhv daha böyük özünə güvənmə ilə asan düzəlir. Cəsarət fəth edir, təvazökarlıq isə hörmətdən düşmüşdür. 29-cu qanun. Hər şeyi ən axıra qədər planlaşdır. Qanunun məzmunu. Gördüyünüz işin başa çatdırılması hər şey deməkdir. Bu yolda işinizi, bütün mümkün nəticələri, maneələri, taleyin sərt dönümlərini nəzərə almaqla planlaşdırın ki, şöhrət başqasına qismət olmasın. Əgər hər şey incəliklərinə qədər nəzərə almışsınızsa, şərait sizi sarsıda bilməz və siz nə vaxt dayanmaq lazım olduğunu biləcəksiniz. Uğura yüngülcə təkan verməklə gələcəyi əvvəldən planlaşdırın, onu müəyyən etməyə kömək edin. 30-cu qanun. Uğura nail olarkən səylərini göstərmə. Qanunun məzmunu. Sizin səyləriniz təbii və asanlıqla yerinə yetirilən görünməlidir. Sərf edilmiş əməyi və çəkilən əziyyətləri, eləcə də iləgər fərdləri bütünlüklə gizlətmək lazımdır. Səyləri nəzərə çarptırmadan hərəkət edin. Özünüzü görəcəyiniz işlərin bundan qat-qat artıq ola biləcək kimi göstərin. Ağır zəhmət çəkməklə öyünməyə uymayın. Bu yalnız yersiz suallar doğurur.
Fəndlərinizi heç kimə açmayın, əks halda onlardan öz əleyhinizə istifadə edərlər. 31-ci qanun. Bütün variantlara nəzarət et, qoy sən planladığın kartlarla başqaları oynasın. Qanunun məzmunu. Ən yaxşı hilə sizin başqa adama sanki seçim imkanı verməyinizdir. Bununla qurbanınızda azad seçim illüziyası yaranır və onlar sizin əlinizdə oyuncaq olur. Siz adamlara onların üstün tutduğu, özünüzün isə qalib gəldiyiniz seçim imkanı verin. Onları iki əlverişsiz imkandan nisbətən yaxşısını ancaq sizin məqsədlərinizə xidmət edəni seçməyə məcbur edin. Elə edin ki, seçim qarşısında hara əl atsalar çıxılmaz vəziyyətlə rastlaşsınlar. 32-ci qanun. Adamların fantaziyasından istifadə et. Qanunun məzmunu. Acı və xoşagəlməz olduğu üçün həqiqətdən çox vaxt qaçırlar. Əgər siz xülyaların dağılması üzündən qəzəbin kükrəməsinə hazır deyilsinizsə, heç vaxt həqiqətə və reallığa müraciət etməyin. Həyat elə sərt və kədərlidir ki, romantik fantaziyalar yaratmağa qadir olan adamlar səhradakı vahəyə, su və yaşıllıq olan yerə bənziyir. Adamlar ona can atırlar. Kütlənin xülyalarına rəhbərlik etmək böyük hakimiyyətə malik olmaq deməkdir. 33-cü qanun. Hər adamın zəif yerini bil. Qanunun mahiyyəti. Hər kəsin zəif yeri, hər qala divarının çatı vardır. İnamsızlıq, nəzarət edilməsi mümkün olmayan emosiya və ya arzular, hətta əhəmiyyətsiz bildiyimiz gizli nəşə belə zəiflik yarada bilər. Hər necə olsa da onu işgəncə vasitəsinə çevirin və öz xeyriniz üçün istifadə edin. 34-cü qanun. Öz hərəkətlərində şahanə ol. Özünü şah kimi apar və şah kimi də qəbul ediləcəksən. Qanunun mahiyyəti. Özünüzü necə göstərməyiniz çox vaxt sizinlə necə rəftar edilməsi ilə müəyyən edilir. Uzun müddətli ünsiyyətdə özünüzü bayağı və ya cahil göstərdikdə hörmətə nail ola bilməzsiniz. Çünki şah özü-özünə hörmət edir və ətrafdakılarda da həmin hissi doğurur. Özünüzü inamlı və əzəmətli tutmaqla qismətinizin başda tac gəzdirmək olduğunu görəcəksiniz. 35-ci qanun. Vaxtı idarə etmək məharətinə yiyələn. Qanunun mahiyyəti. Tələsdiyinizi heç vaxt büruzə verməyin. Tələsiklik özünüzü və vaxtınızı idarə etmək bacarığınızın olmamasını üzə çıxarır. Həmişə təmkinli görünməyə çalışın, elə hesab edin ki, axırda hər şeyi özünüz həll edəcəksiniz. Sizi hakimiyyətə gətirəcək vaxtı düzgün seçməyi, zamanın nəbzini, meyllərini tutmağa öyrənin. Əgər vaxtı deyilsə, kənara çəkilməyi, vaxtı çatanda isə var qüvvəylə mübarizə aparmağı öyrənin. 36-cı qanun. Əldə edə bilmədiyin şeyə laqeyd yanaş. Etinasız münasibət ən yaxşı intiqamdır. Qanunun məzmunu. Xırda şeyi problem hesab etməklə siz ona mövcud olmaq imkanı və güc verirsiniz. Siz düşmənə nə qədər çox diqqət yetirirsinizsə, o bir o qədər güclənir. Çox vaxt kiçik səhvi aradan qaldırmağa cəhd edilərkən, daha ciddi və nəzərə çarpan səhvə yol verilir. Hər şeyi olduğu kimi saxlamaq bəzən daha əlverişli olur. Əgər siz nəyə isə nail olmaq istəyirsinizsə, ona etinasızlıq göstərin. Nə qədər az maraq təzahür etdirsəniz, bir o qədər asan əldə edərsiniz. 37-ci qanun. Əsrarəngiz tamaşa yarat. Qanunun məzmunu. Parlaq əyanəlik və zahirən gözəl gedişlər mühiti hakimiyyətə sövq edir. Buna görə də tam cəzb edici olan və zahirən parıltılarla dolu rolunuzu şişirdən tamaşalar göstərin. Tamaşadan gözləri qamaşanlar xidmətlərinizin əsl dəyərini qiymətləndirməkdən xeyli uzaq olacaqlar. 38-ci qanun. İstədiyin şeyi fikirləş, ancaq hamı kimi hərəkət et. Qanunun mahiyyəti. Əgər siz
Orijinal ideyalarınızla və qeyri-adi üsullardan istifadə etməyinizlə lovğalanaraq öz zəmanənizi qabaqladığınızı və dövrə qarşı çıxdığınızı göstərməyi arzuluyorsunuzsa, adamlar bununla sizin diqqətə cəlb etmək istədiyinizi, onlara yuxarıdan aşağı baxdığınızı fikirləşərlər. Üstünlüyünüzü hiss etməyə onları məcbur etdiyinizə görə adamlar sizi cəzalandırmaq üsulu taparlar. Onlara qarışmaq və hamı kimi olmaq daha təhlükəlidir. Öz orijinallığınızı yalnız buna dözümü olan dostlarınıza və qeyri-adiliyinizdən xoşu gələcəyinə dəqiq inandığınız adamlara açıqlayın. 39-cu qanun. Balıq tutmaq üçün suyu bulandır. Qanunun məzmunu. Qəzəb və emosiyalar strateji cəhətdən tamamilə səmərəsizdir. Sakitliyi və obyektivliyi həmişə saxlamaq lazımdır. Siz düşməni təmkininizi saxlamaqla özündən çıxara bilərsiniz və şübhəsiz ki, üstünlük qazanarsınız. Düşmənlərinizi özündən çıxarın. Onların təkəbbüründən istifadə edə biləcəyiniz qüsurlar tapın. Bu zaman onlar sizin qarmağınızda olacaqlar. 40-cı qanun. Müftə verilən naharı nifrətlə rədd et. Qanunun məzmunu. Sizə hədiyyə verilən şeydə təhlükə gizlənir. Adətən onun arxasında məharətlə hazırlanmış fırıldaq və ya gizli öhdəlik dayanır. Verilən şeyin dəyəri nədirsə ödəmək lazımdır. Öz haqqınızı verməklə siz minnətdar olmaq, öz-özünüzü aldatmış və təqsirli hiss etmək zərurətindən xilas olursunuz. Ən düzgün yol qiyməti tam ödəməkdir. Eyni vaxtda parlamaq və qənaət etmək olmaz. Pula heyfslənməyin, onu xərcləyin. Səxavətli hakimiyyət əlamətidir və onu özünə çəkir. 41-ci qanun. Dahilərin ardınca sürünməyə çalışma. Qanunun məzmunu. Başlanğıcda baş verənlər sonra olanlardan həmişə yaxşı və maraqlı görünür. Əgər siz dahi adamın varisi və ya məşhur valideynlərin övladısınızsa, onlardan irəli getməyiniz üçün sələflərinizi sadəcə olaraq təkrar etməli deyil, nailiyyətlərini iki qat artırmalısınız. Onların kölgəsində yatmağa çalışmayın, yoxsa yad keçmişdə ilişib qalarsınız. Əgər yolu dəyişsəniz, öz xüsusi adınızı və şəxsiyyətinizi yarada bilərsiniz. Qüdrətli atanızdan imtina edin, onun irsini damğalayın. Və əks olunan işıqla deyil, öz işığınızla şəfəq saçaraq öz hakimiyyətinizə nail olun. 42-ci qanun. Keşişi məğlub etsən, dindarlar dağılar. Qanunun mahiyyəti. Əksər hallarda fəlakətə bir güclü şəxsiyyət, asayişin qənimi, özündən müştəbi, bambılı, boşboğaz səbəb ola bilər. Bu cür insanlara fəaliyyət sahəsi yaratsanız, başqa insanlar onların təsiri altına düşəcəkdir. Vurulan ziyanın böyüməsini gözləməyin və onlarla ümumi razılığa gəlməyə cəhd etməyin. Cəmiyyətdən təcrid etməklə və qovmaqla onların təsirini neytrallaşdırın. Asayişi pozan şəxsi təcrid etməklə onun əhatəsində olan insanları dağıtmaq mümkündür. 43-cü qanun. Səni əhatə edən insanların ürəyini və ağlını fəth et. Qanunun məzmunu. Çətinliyin doğurduğu reaksiya yekun nəticədə sizin əleyhinizə çevriləcəkdir. İnsanların sizi dəstəkləməsi üçün onları şirinləndirməlisiniz. Sizə aludə olan insan sadiq xidmətçinizə çevriləcəkdir. İnsanları şirinləndirmək üçün onların fərdi psixoloji xüsusiyyətlərindən və ən zəif tərəflərindən istifadə etmək lazımdır. Müqaviməti zəiflədin, insanların duyğularına təsir edin, onların qorxu hissi ilə oynayın. Ətrafdakıların ürək duyğuları və ağılları ilə hesablaşmasanız, onların nifrətini qazanacaqsınız. 44-cü qanun. İnikas, əks etdirmə səmərəsinin köməyi ilə tərk silah et və qeyzləndir. Qanunun məzmunu. Ayna reallığı əks etdirsə də, bu həm də mükəmməl hilə vasitəsidir. Siz aynada düşmənlərinizin hərəkətlərini olduğu kimi əks etdirərək dəqiqliklə təkrarladıqda onlar sizin strategiyanızı dərk edə bilməyəcəklər. İnikasın effekti onları maskaraya qoyaraq alçaltır. Hisslərini gizlətməyə mani olur. Siz aynanı onların qəlbinə yaxınlaşdırmaqla onların sərvətlərini bölüşməniz haqqında yanlış xülya yaradırsınız.
aynanı törətdikləri əməllərinə yaxınlaşdırmaqla isə onlara ibrət dərsi vermiş olarsınız. Yalnız bir qisim insanlar inikas səmərəsinin mahiyyətinə müqavimət göstərməyə qadirdilər. 45-ci qanun. Dəyişikliklərin zərurətini təbliğ etsən də islahatlara çox alüdə olma. Qanunun məzmunu. Hər kəs dəyişikliyə olan tələbatı dərk etməkdən uzaq olsa da, bugün ilə yaşayan insanları vərdiş formalaşdırır. Onlar daha böyük dəyişikliklərə narazılıqla yanaşırlar, bu isə qiyamla nəticələnir. Siz hakimiyyətin zirvəsində naşı olub ona çatmağa çalışırsınızsa, köhnə iş metodlarına dərin ehtiram nümayiş etdirməklə tamaşa qurun. Dəyişikliklərin zəruri olduğu təqdirdə onlara keçmişin müsbət çalarlarını verin. 46-cı qanun. Heç bir zaman özünüzü həddindən ziyadə mükəmməl göstərməyin. Qanunun məzmunu. Başqalarından yaxşı görsənmək təhlükəli olsa da, günahsız və nöqsansız olmaq daha təhlükəlidir. Pağıllıq, gizli düşmənlərin meydana çıxmasına şərait yaradır. Kamil insan qüsurları olduğunu vaxtaşır bildirilməklə və günahlarını etiraf etməklə paxıllıq və həsəd hissindən qorunmağa, daha insani təəssürat bağışlamağa çalışır. Yalnız müqəddəslər və ölülər heç nədən ehtiyat etməyərək mükəmməl görünə bilirlər. 47-ci qanun. Nəzərdə tutduğun məqsəddən irəli getmə. Qalib gələrkən nə vaxt dayanmağın lazım olduğunu bil. Qanunun məzmunu. Qələbə anı əksər hallarda böyük risk məqamıdır. Qələbənin ən məsuliyyətli məqamında özündən müştəbehlik və özünə həddindən artıq inam məqsəddən yarı keçməyinizlə nəticələnə bilər. Həddindən artıq qabağa getsəniz, qələbə çalmaq əvəzində məğlub olmayan düşmənlər qazanacaqsınız. Dərindən düşünərək planlaşdırmaya heç bir alternativ variant qalmır. Məqsədinizi müəyyənləşdirin, ona nail olarkən dayanın. 48-ci qanun. Formanın qeyri-müəyyənliyinə nail ol. Qanunun məzmunu. Siz əyani planlara malik olaraq konkret forma əldə etməklə özünüzü hücuma məruz qoyursunuz. Bununla da düşməninizin hücum edəcəyi formanı qəbul etmək və uyğunlaşmaq əvəzinə həmişə hərəkətdə olursunuz. Heç nəyin qəti olmadığını və əbədiliyi müəyyən edilmiş qanunların mövcud olmadığı faktını qəbul edin. Özünüzü müdafiə etməyin ən yaxşı üsulu su kimi formasız və axarlı olmaqdır. Heç bir zaman sabitlik və yaxud uzun müddətli nizam intizama üstünlük verməyin. Hər şey dəyişilir.